Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 400 torpaq sahəsində inşa olunub. 2 mərtəbə 7 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Sənədi, bələdiyyə sənədidir. Yerləşdiyi yer Sabunçu rayonu Zabrat qəsəbəsində yol polis idarəsinə və mərkəzi yola yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Yaxınlığında məktəb və bağça da var. Qazı, suyu, işığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənədi də qeyd etdiyim kimi bələdiyyə sənədidir. Qiyməti 160 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq. Evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Evin birinci mərtəbəsi. Dəhliz, mətbəx, hamam və sanitar qovşağı istif oldu və qonaq otağı da istif oldu. Sol tərəfdə mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb hazırdır. Tam giryaşa evdir. Qiyməti 160 min manat, real alıcıya endirim mümkündür. Solda bir yataq otağı, bu yataq otağı da istif oldu. Və burada hamam və sanitar qovşaq ikisi birləşdi. Yer istif oldu. Və solda kombi otağıdır. Evin kombisi də quraşdırılıb hazırdır. Qeyd etdiyim kimi tam giryaşa evdir. Və burada dəhlizin sonunda bir yataq otağı və bu oldu birinci mərtəbədə ikinci yataq otağı və burada qonaq otağı. Qonaq otağı da istif oldu. Ümumilikdə birinci mərtəbəsi istif oldu evin. Mərtəbə arası da qeyd etdiyim kimi monolit betondur. Qiymət 160 min manat. Və bura ikinci mərtəbənin qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Bura ikinci mərtəbəyə aid birinci yataq otağı. İkinci mərtəbədə 3 yataq otağı, 1 qonaq otağı. Hamam və sanitar qovşaq yerləşir. İkinci otaq. Və üçüncü otaq. Və burada da balkon. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat qəsəbəsində yol polis idarəsinə 307 nömrəli məktəbə və mərkəzi yola yaxın məsafədə 400 torpaq sahəsində 2 mərtəbə 7 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur. Sənədi bələdiyyə sənədidir. Qiyməti 160 min manat. Real alıcıya endirim mümkündür.